Qara sarımsağın inanılmaz faydalarından biri fermentlənmə zamanı əldə edilən sarımsağın tərkibində maddələr orqanizmi xərçəng xəstəliyinə qarşı 2 qat daha artıq qoruyur. Qara sarımsaq qanda xolesterolun miqdarını daha çox aşağı salır. Qara sarımsağın tərkibində 2 qat artıq antioksidant var. Qara sarımsağın tərkibindəki antifungal, antiseptik, antiviral, antioksidant və həmçinin də antibakterial təsir normal sarımsaqdaşlardan qat-qat artıq olur. Qara sarımsaq xroniki xəstəliklər, qan dövranı xəstəlikləri zamanı Alzheimerə qarşı güclü təsirə malikdir. Qara sarımsağın dadı qurumuş sarımsağın dadına çox oxşayır. Biraz şirin və tüstü dadına malik olur. Qara sarımsaq ağ sarımsaqdan fərqli olaraq ağızda qoxu əmələ gətirmir.